mən hesab edirəm ki, bunu daimi gündəmdə saxlayıb və öz mövqeyimlə, öz təkliflərimlə, tövsiyələrimlə çalışacağam ki, həqiqətən vəziyyətdən çıxış yolunu göstərim. Bilirsiniz, mənim özümə də dəfələrlə suallar olub da, siz də bilirsiniz ki, efirdə olanda suallar gəlir ki, bu vəziyyətdən biz necə çıxa bilərik və bu vəziyyətdən bizim çıxmağımız üçün ilk növbədə hesab edirəm ki, biz də çıxış yollarını göstərməliyik. Qulad bəy, doğru deyirsiniz, yəni hakimiyyət faq qarşısına qoymaq lazımdır. Amma indiyinə kimi təəssüflə, mənim bəlkə də rastıma çıxmayıbdır. Piket tələbi ilə etiraz aksiyası, yəni piket keçirmək tələbi ilə Bakı Şəhər İcra Hakimiyyətində müraciətlər olunmur. Yalnız sonuncu dəfə bu dəfə oldu və ona da müsbət cavab verildi. Və bunu hər hansı bir siyasi partiyaya, təşkilat üzərinə götürmür. Bəlkə elə sizin rəhbərlik etdiyiniz Azərbaycan Demokratiya və Rifah Hərəkatı bunun üzərinə götürürsün, elə təklifi siz vermişsiniz və elə bunun üzərinə götürən də bir müraciəti də sizin üzvləriniz, Bakıda olan üzvləriniz versin. Bilirəm, indi siz Amerika Birləşmiş Ştatlarındasınız. Bu mümkündürmü? Yəni, indiyinə kimi bu, buna cəhdlər olunmur. Yalnız böyük mitinglərin keçirilməsinə cəhdlər olur, müraciətlər olur. Mümkündür, mümkündür və hesab edirəm ki, bunu Azərbaycan Demokratiya və Rifah Hərəkəti etmək gücündədir, imkanındadır. Bunun üçün bizim resurslarımız var, kifayət qədərdir. Və sadəcə olaraq mən nə görə Azərbaycan Demokratiya Rifah Hərəkəti adından bunu təqdim edib də ki, bizim edəcəyimiz bir iş kimi göstərmək istəmirəm. Çünki mən müxalifət daxili münasibətləri çox gözəl bilirəm və bilirsiniz ki, Azərbaycan paytaxtına gələndə də mən ayrı-ayrı müxalifət liderlərlə görüşdüm və onların ümumiyyətlə birgə fəaliyyət imkanları, istiqamətlər barəsində müzakirə apardım. Və mən fikirləşdim ki, əgər mən bunu belə təqdim eləsəm, bu bir qısqanclıq yarada bilər. Yəni ki, sözün həqiqi mənasında bu bəziləri fikirləşər ki, Azərbaycan Demokratiya Rifah Hərəkatı nəsə liderlik iddiasındadır, önə çıxmaq istəyir. Və təbii ki, hər bir ictimai siyasi təşkilatın önə çıxmaq və liderlik iddiasında olmaq haqqı var. Amma mən bu günləri bizim apardığımız mübarizəyə xələl gətirəcək hər hansı bir fəaliyyətə qərar vermək istəmirəm. Mən isə bilirəm ki, istənilən halda biz mən bilirəm ki, müəyyən qısqanclıq yarada bilər. Amma əgər təklif qarşı tərəfdən başqa cür dəyərləndiriləcəksə və biz sadəcə olaraq bunun üçün elə çox vaxtımız da yoxdur gözləyək. Amma mən düşünürəm ki, belə bir işi, belə bir fəaliyyəti Azərbaycan Demokratiya Rifah Hərəkatı adından biz görəcəyik. Amma mən çox istəyərdim ki, bu istiqamətdə fəaliyyət, iş, bilirsiniz ki, biz siyasi fəaliyyətdən çox ictimai fəaliyyətlə məşğuluq. Çünki Azərbaycan Demokratiya Rifah Hərəkəti siyasi təşkilat deyil, amma Azərbaycan Demokratiya Rifah Hərəkətinin üzvlərinin əksəriyyəti siyasi təcrübəsi olan şəxslərdir. Yəni, onların belə bir piket keçirməkdə, təşkil eləməkdə heç bir problemi yoxdur. Sadəcə mənim deməyim ondan ibarətdir ki, burada xalqı önə çıxartmaq lazımdır və xalqı önə çıxartmaq üçün müəyyən bir birlik formulu yaratmaq lazımdır. Xalq da inansın, bilsin ki, bu bütövlükdə müxalifətin mövqeyidir və nə qədər biz bunu təşkil eləsək də, biz düşünürük ki, burada yenə də əsas iştirakçı xalq olmalıdır və xalqın sözü eşidilməlidir, xalqın səsi çatdırılmalıdır. Ona görə də düşünürəm ki, çox vacib bir məsələdir ki, bu məsələdə ümumiyyətlə elə bir variant, elə bir formu seçək ki, orada xalqın iştirakını daha çox təmin edə bilək. Mənim bildiyim qədərilə bu yaxınlarda, yəni oktyabr ayında bir qrup xanım Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində bir piket keçirmək istəyirlər. Təbii ki, Bakı Şəhər İcra Hakimiyyətində müraciət olmadan. Amma çox yaxşı olardı ki, hər hansı bir siyasi və yaxud da ki, ictimai bir təşkilat bunun üzərinə götürər və Bakı Şəhər İcra Hakimiyyətində əvvəlcədən müraciət edər və gününü də təyin edər. Həmin o aksiya keçirmək istəyən xanımlar əvvəlcədən artıq rahat bilərlər və elan da verirlər ki, orada aksiya keçiriləcəkdir, gəlib iştirak edə bilərsiniz. Əvvəla bir şey əlavə edeyim. Mən 19 oktyabr mitingini gözləyirəm. Əgər 19 oktyabr mitinginə icazə verilməsə, və eyni zamanda ona qədər bu müzakirələri digər siyasi təşkilat rəhbərlərlə aparırıq. Və əgər o zamana qədər mitingə icazə verilməsə və yəqin ki, bizim öz aramızda da bu piketlərlə bağlı bir ümumi fikir formalaşmasa, onda Azərbaycan Demokratiya Rifah Hərəkatı olaraq bu məsuliyyəti biz öz üzərimizə götürəcəyik və Azərbaycan Demokratiya Rifah Hərəkatı orada deməli qeyd olunan bütün dövlət təşkilatlarının qarşısında piket keçirmək üçün, təbii ki, o növbəli əsasında piket keçirmək üçün Baş Şəhər İcra Hakimiyyətinə müraciətləri hazırlayıb təqdim edəcək.
İkinci məsələ uşaq pulu ilə bağlı. Bu çox önəmli bir məsələdir. Uşaq pulu yalnız uşaqların maddi rifahı üçün, yaxşı yeməyi, qidalanması üçün lazım deyil. Uşaq pulu həm də uşaqların iqtisadi tərəqqinin nəticələrinə, çıxışlarının artırılması üçün, insanın kimi inkişaf eləmək və gələcək üçün çox önəmli bir məsələdir. Bu məsələ bilirsiniz ki, 2006-cı ilə kimi Azərbaycanda olubdur və uşaqlar üçün vəsait ödənilibdir. Sadəcə 2006-cı ildə indiki hakimiyyət dövründə ləğv edilibdir. Biz uşaq pulunun yenidən bir fəaliyyət kimi təqdim eləmirik. Biz o ləğv olunmuş qərarın bərpasını tələb edirik və hesab edirəm ki, bunun üçün əsaslar var. Azərbaycanda uşaqların artım tempi azalıbdır. Uşaqların həm çəkisində, həm də ki, boy artımında geriləmə var. Və eyni zamanda Azərbaycanda demək olar ki, əhalinin əsasən deyək ki, çox uşaqlı ailələrin əsas problemlərindən biri də uşaqları saxlamaq və onu böyütməkdən ibarətdir və bu da bəzən elə fəsadlara gətirib çıxarır ki, ailə özü dağılır. Yəni bu bütövlükdə həm də ailə mədəniyyətinin, ailə ənənəsinin qorunmasındır. Əhəmiyyətli rol olan bir məsələdir. Çox təəssüf olsun ki, bu problem indiki halda başqa həll yolunu göstərmir. Bu problem yeganə həll yolu ondan ibarətdir ki, Azərbaycanda uşaq pulu verilməlidir. Və bununla bağlı çox geniş danışa bilərəm, amma dəfələrlə fikirlərimi çatdırmışam. Ona görə burada dayanmaq istəyirəm və demək istəyirəm ki, kifayət qədər arqumentlər və əsaslar var. Yəni, onları sadəcə olaraq tez şəkildə sadalayıram. Bir, Azərbaycanda uşaqların sayının artım tempi aşağı düşür. İki, boy və çəki səviyyəsində azalma qeydə alınır. Üç, Azərbaycanda uşaqların demək sosial-iqtisadi tərəqqiyyət çıxış imkanları getdikcə pisləşir. 4. Azərbaycanda uşaqla bağlı qida rasionu, uşaqların ümumiyyətlə menüsündə olan həm ərzaq, qeyri-ərzaq məhsullarının qiymətləri digər məhsullarla müqayisədə bahadır. 5. Azərbaycanda uşaqların dövlət qayğısı ilə bağlı keçirilmiş proqramlar kifayət eləmir. Onlar kiçik bir qrupu əhatə eləyir və uşaq pulu 0 yaşından 18 yaşına qədər bütün uşaqlar üçün nəzərdə tutulmalıdır. 6. Azərbaycanda hələ də uşaqların pulsuz tibbi sığortası yoxdur və eyni zamanda uşaqlar üçün orta təhsil pullu olsa da ali təhsil bir çoxları üçün ödənişli əsaslarla aparılır. Ona görə hesab edirəm ki, bu məsələ mütləq yaxın zamanlarda həllini tapmalıdır və 2020-ci ilin yanvarın 1-dən Azərbaycan uşaqları da digər ölkə vətəndaşları kimi uşaq pulu almalıdırlar. Bu məsələ mənim bu təkliflərim üstünə də uzun müddətli müşahidələrdən və 9 oktyabr tarixində keçirilmiş piketdə ayrı-ayrı video süzgətləri izləyəndən sonra gəldiyim bir qənaiyyətin əsasında formalaşıbdır və mən düşünürəm ki, bunu hakimiyyət də dəyərləndirməlidir, bunu müxalifət də dəyərləndirməlidir, bunu ictimaiyyət də dəyərləndirməlidir. Çox sağ olun ki, siz də mətbuat olaraq bunu dəyərləndirirsiniz. Təkliflərim bəlkə də bir kompromis kimi də dəyərləndirilə bilər. Nəyə görə mən bu təkliflər sildim, onu qeyd eləmək istəyirəm. Əvvəla qeyd eləmək istəyirəm ki, hakimiyyət, yəni Bakı Şəhər İcra Hakimiyyətinin qarşısındakı piketə icazə verməyi düzgündür. Bunu mən dəyərləndirirəm, müsbət qiymətləndirirəm. Hesab bilirəm ki, ümumiyyətlə bu istiqamətdə sərbəst toplaşma azadlığının təminatı sayəsində Azərbaycanda siyasi ictimai təşkilatların müraciətlərinin müsbət dəyərləndirilməsi və onların istəyinə uyğun olaraq yerin ayrılması bundan sonra da davam etməlidir. Və indiki halda görürəm ki, hakimiyyətlə müxalifət arasında bir fikir ayrılığı var. Hakimiyyət istəyir ki, müxalifəti Löhbatana göndərsin. Təbii ki, bu Bakı şəhərin hüdudlarından kənardadır və müxalifət də ora getmir və bura getmək üçün də bilirsiniz ki, müxalifətin də kifayət qədər əsaslı və ciddi arqumentləri var. Getməməyi əsaslandırır və getməyin də çətinliklərini təqdim edir. Ölkədə vəziyyət getdikcə gərginləşə bilər və mən də Azərbaycan vətəndaşı olaraq, Azərbaycan Demokratiya Rifah Hərəkatının sədri olaraq hesab edirəm ki, bu məsuliyyətin bir hissəsini öz üzərimə götürməliyəm. Çünki Azərbaycanda həmişə demişəm, bir daha təkrar edirəm ki, ölkədəki qarışıqlığın yaranmasına, ölkədə gərginliyin baş verməsinə və Azərbaycanın deyək ki, indiki vəziyyətindən hələ bir neçə 10 ildə geri düşməsinə mən hesab edirəm ki, biz razı olmalı deyirik. Ən azı bilməliyik ki, müharibə vəziyyətindəyik. Qonşu Ermənistan bizim torpaqlarımızı işğal eləyibdir. Ermənistanda son baş verənlər Ermənistanı beynəlxalq reytinglərdə, beynəlxalq səviyyəli deyək ki, dəyərləndirmələrdə irəli aparır. Və Ermənistan irəli getdiyi yerdə biz Azərbaycan olaraq geri getməli deyilik. Əksinə, biz irəli getməliyik. Və irəli getmək üçün nə etməliyik? Ölkədə haqlara, hüquqlara hörmət eləməliyik. Və imkan verməliyik ki, Azərbaycan vətəndaşları öz
tələblərini çatdırsınlar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.